İqtisadiyyat Nazirliyi və Azərbaycan Coca-Cola Bottles Məhdud Məsuliyyətli Cəmiyyət arasında Azərbaycanda yeni zavodun tikilməsi barədə anlaşma memorandum imzalanıb. Azərbaycanda pandemiyanın iqtisadiyyata təsirlərinin minimallaşdırılması üçün qeyri neft sektorunda iqtisadi fəallığın canlandırılması, iş yerlərinin qorunması, stimullaşdırıcı layihələrin və tədbirlərin həyata keçirilməsi, özəl investisiya qoyuluşunun təşviq edilməsi istiqamətində İqtisadiyyat Nazirliyinin dəstəyi ilə həyata keçirilən layihələrdən biri də Azərbaycan Coca-Cola Bottles OMM-cının Yeni İstihsal və İstihsal Müəssisələrinin yaradılması layihəsidir. Belə ki, Azərbaycanın investisiya mühitinin, iqtisadiyyatın dayanıqlığının, həmçinin iqtisadiyyata dəstək proqramlarının biznesin qısa və orta müddətdə dəstəklənməsinə əhatə edən mühüm sənədlərin qəbul edilməsinin nəticəsi olaraq Azərbaycan Coca-Cola Bottles MMC ölkəmizdə fəaliyyətinin genişləndirilməsini və yeni istehsal sahələrinin yaradılmasını planlaşdırır. 30 milyon dollardan çox sərmayə qoyuluşunu nəzərdə tutan investisiya planları əsasən şirkət İsmail Oğuz və ya Qəbələ rayonlarının birində beynəlxalq keyfiyyət və təhlükəsizlik standartlarına cavab verən yeni istehsal zavodu quracaq. Müəssisədə 100-ə yaxın yeni iş yeri açılması nəzərdə tutulur ki, bu da bölgədə məşğulluğun daha da artmasına töhfə verəcək. Qeyd edək ki, 1996-cı ildən Azərbaycanda fəaliyyət göstərən Coca-Cola ölkəmizin qeyri neft sektorunda ən böyük xarici investorlardan biridir. 400 nəfərdən artıq əməkdaşı olan Azərbaycan Coca-Cola Bottling MMC İndiya-dakı ölkə iqtisadiyatına 200 milyon dollardan çox sərmayə yatırıb və dövlət büdcəsinə 300 milyon manattan artıq vergi ödəyib.